Kənddə yaşamaq zəhmət tələb edir. Bizim kənddə qaz xətti yoxdur. Elə buna görə də burada yaşayan insanlar qışda qızınmaq üçün odundan istifadə edirlər. Odunu da meşədən sənəd vasitəsilə alırıq. Bu gün qış fəslində yaz səhəri idi. Uşaqları götürüb həyətə düşdüm. Dedim həm onlar təmiz hava alsın, həm də biraz buraları səliqəyə salım. Bəlkə də düşünəcəksiniz, bu işləri niyə yoldaşınız etmir? Amma mən bu işləri gözümdə böyütmürəm. Özümü də qəhrəman hesab etmirəm. Mənə görə ailə birlikdir. Birliyi də övladlarımıza belə kiçik addımlarla göstərməyə çalışırıq. Həyətdə işlərimi yekunlaşdırıb evə keçirəm, çünki evdə məni gözləyən işlər var. Öz təcrübəmi sizinlə bölüşmək istəyirəm. Bir müddətdir ki, yuyucu toz olaraq tərkibində enzimlər olan Oris yuyucu tozlarını və Alafram 72%lik durum maye sabunundan istifadə edirəm. Paltarları çox gözəl təmizləyir və bahar təravəti bəxş edir. Əgər siz də kənd vloqlarını sevirsinizsə, sizi səhifəmi izləməyə dəvət edirəm. Gələn vloqlarda görüşərik. Allaha əmanət olun.